çox qəribədir, çox qəribədir. Son günlər bu nə hadisələrdir, bu nə yanğın hadisələridir. Yerohomun yanması, indi 3-cü mikrorayon bazarının yanması, bu nə yanğındır? Sizcə bunlar təsadüfüdürmü? Sizcə bunlar təsadüfdürmü? Mən bunun təsadüf olmasına inanmıram. Xatırlayırsınızsa, bir neçə il bundan öncə də Azərbaycanda islahat anonsları verilirdi, dəyişim anonsları verilirdi və Binəqədi ərazisində bir yaşayış binası yandı. Adını da qoydular təbii hadisə, yəni yanğın baş verib. Heç o da təbii hadisə deyildi. Mən düşünürəm ki, bu baş verənlərdə təbii hadisələr deyil, bunlar da xüsusi təşkil olunmuş hadisələrdir. Bugün bəzi bu mafiyalar özləri bir-birinin arasında qırğın edirlər, döyüş gedir, ölüm-qalım savaşı gedir və bu savaşda da əziyyət çəkən Azərbaycan xalqıdır. Sıravi insanımızdır, azad sahibkarımızdır, kiçik sahibkarımızdır. Böyük oliqarxların savaşında kiçik sahibkarların əziyyət çəkməsidir. Mən bu hadisəni də belə qiymətləndirirəm. Bəli, gördüyünüz kimi, üçüncü mikrorayon. Hal-hazırda isə 3-cü mikrorayon dairəsində yerləşən güclü yanğın, mahatirin hələ yanğına mühafizə idarəsinin əməkdaşları gəlməyib. Gördüyünüz kimi yanğın hadisa. Yanğın nə zamandır baş verib? Bəli, biz də bunu təxribat hesab edirik və bu təxribat Azərbaycan dövlətinə qarşıdır, xalqına qarşıdır. Çünki o bazarda kimlər işləyirdi? Sıravi Azərbaycan xalqı. Özünə, evinə bitkə çörək aparan insanımız işləyirdi. Həmən bazar yandı. Az bir neçə gün öncə Eurohome yandı və orada da sahibkarları buraxıblar hərəsini bir kənara ki, gedin, nə bilim, sizin sığortanız olmayıb, sizin nə bilim, nəyiniz olmayıb bu vaxta kimi. Neyinib və vətəndaşımız əziyyət çəkir. Öyle nə mani olursunuz ki? Siz kimsiniz mani olursunuz? Olmuruq mani, qədər. Ki, niyə məhz indi bu hadisələr baş verir? Niyə? Bir neçə il bundan öncə də Azərbaycanda anons verilmişdi ki, islahat olacaq, dəyişim olacaq, Binəqədidə bina yandı və o qədər vətəndaş orada əziyyət çəkdi. İndi nədir? Kimlərdir bunu təşkil edənlər? Kimlərdir bu təxribatı Azərbaycan xalqına, dövlətinə qarşı edənlər? Böyük oliqarxlar var ki, əllərindən çıxır hər şeyləri, başlayıblar şantaja, təhdidə, təxribata. Ki, əllərindən itirməsinlər heç nəyini, heç nəylərini. Amma itirəcəklər. Thank you.
Sizin obyektiniz yanıb içəri yoxsa necə? Yox. Bu qarağının qorxunu da bilmirəm. Ne bu konuda atıyorsan? Bir emir yok, sırf diye. Yıkılacağım beni. Gözü. Yağının değilse aynı sol atsın. Yok, sor. Allah razı olsun. Başka şeyler yok.